Siz bir uşağınız telefon əlindən alındığı zaman bu şəkildə ağlayır. Uşaqdan telefonu aldığınız zaman sərt reaksiya verməsi çox normaldır. Çünki əvvəllər saatlarla ekrana, televizora və telefona baxırdı. İndi isə müəyyən vaxt limiti qoyduq. Sizcə uşaq bu vəziyyəti qəbullanacaq? Əlbəttə ki, yox. Bu vəziyyətdə uşaq ağlayacaq, özünü yerdən yerə vuracaq. Bu ağlama isə uşaq üçün çox faydalıdır. Uşağın yeni qaydaları qəbullanması və adaptasiya olması üçün ən doğru yol budur. Uşaq ağlayacaq, özünü yerdən yerə vuracaq. Bəs valideynlər bu halda nə etməlidir? Əziz valideynlər, təbii ki, səbirlə gözləməliyik. Uşaq düşünəcək ki, mən nə qədər ağlasam da, qışqırsam da, bağırsam da, həmin o vaxt limit həftədə 1 saatdırsa, yenə 1 saat olaraq qalacaq. Heç nə dəyişməyəcək. Tam olaraq qırılma nöqtəsi də burada başlayır. Övladınız hər hansı zərərli maddəni istədiyi zaman o maddəni ona verəcəksinizmi? Təbii ki, yox. Ekranda, televizorda, telefonda eyni şəkildə zərərlidir. Biz qaydanı 1 saat qoyduq. Nə baş verdi? Çətin gəldi. Ya da uşağın ağlamasına dözə bilmədik, telefonu uşağa geri verdik. Tam olaraq bu anda sərhədlər aşıldı, divarlar yıxıldı. Çünki artıq qaydanı qoyan siz valideynlər yox, qaydanı qoyan da, qaydanı pozan da uşaq oldu. Unutmayın, uşaqlar qaydalara yox, valideynlərin qaydalara nə qədər sadiq olduğuna baxaraq öyrənir. Əgər qaydanın uşağın ağlaması dəyişirsə, deməli qaydanı artıq uşaq qoyur.